Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə Televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Studiyada Günəli Badovadır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın sponsorluğu ilə baxırsınız. Meymun çiçəyinin dünyada yayılması ilə bağlı kifayət qədər məlumatlar artıq var. Bilirsiniz ki, fövqəladə hal elan edilib. Bundan əlavə, İsveçrədə xəbər verdi ki, onun ölkəsində bir nəfər bu virusa yoluxub. Bundan əlavə, Filippində də virusa yoluxma haqqında məlumat gəlib. Bildirilir ki, cinsi yolla yayılıb bu virus. Dünyanın isə bir çox yerlərində həm vəba, həm də qərbi Nil virusu yayılmaqdadır. Ermənistanda da bu virus aşkarlanıb. Rusiya isə bildirir ki, meymun çiçəyi əleyhinə onlarda daha doğrusu, meymun çiçəyini müəyyən edən xüsusi testlər var. Bu testlər necə hazırlanıb və onlarda var, bizdə niyə yoxdur kimi suallar yaranır. İstənilən halda dünyada hansı xəstəliklər, viruslar tüğyan edir suallarının cavabını verən sujetə baxacaq. Sudanın Səhiyyə Naziri Haşam Muhammed İbrahim yağışlı mövsümün başlaması ilə yayılan vəba epidemiyası səbəbindən 22 nəfərin öldüyünü açıqlayıb. Nazir hazırda yoluxanların sayının 354-ə çatdığını bildirib. Cənab İbrahim xəstəliklə mübarizə aparmaqla yanaşı əhalinin içməli su ilə təmin etmək üçün müvafiq orqanlarla əlaqə saxladığını bildirib. Sudan rəsmiləri vəba peyvəndi ilə bağlı dəstək üçün Ümumdünya Səhiyyə Təşkilatına müraciət edib. Nazir İbrahim dövlət orqanlarını epidemiyalarla mübarizə üçün gücləndirib. İndirilmiş iş rejiminə keçməyə çağırıb. Əhalidən isə ətraf mühitin təmizliyinə riayət etməyi və gigiyenik qaydalara diqqət edilməsini xahiş edib. Müharibənin davam etdiyi və səhiyyə sisteminin effektiv işləmədiyi Sudanda epidemik xəstəliklərin yayılması insanların həyatını çətinləşdirir. Filippində ötən ilin dekabrında dəri meymun çiçəyinə ilk yoluxma qeydə alınıb. Bu barədə Filippin Səhiyyə Departamenti məlumat yayıb. Bildirib ki, 33 yaşlı Filippin vətəndaşı bir həftə yüksək hərarətdə əziyyət çəkib. Aparılan müayinələr nəticəsində məlum olub ki, adı açıqlanmayan şəxs məhz meymun çiçəyinə yoluxub. Yüksək hərarətdən başqa həkimlər xəstənin kürəyində, qısıq nahiyəsində, həmçinin ovcularında və dabanında aydın səpkilər müşahidə edib. Həkimlər xəstənin meymun çiçəyinə cinsi əlaqə nəticəsində yoluxduğunu bildiriblər. Rusiya rəsmiləri isə Mpox virusunu laboratoriyadan kənar fövqəladə halda müəyyən edən testləri olduğunu açıqlayıb. Bu ölkədə virusa yoluxan aşkarlanmayıb. Ermənistanda ilk dəfə olaraq qərbi Nil virusunun ağcaqanadlardan insanlara keçməsi faktı qeydə alınıb. Virus bir nəfərin həyatına son qoyub, daha 20 nəfərin isə xəstəxanaya yerləşdirilməsinə səbəb olub. Avropa xəstəliklərinin qarşısının alınması və nəzarəti mərkəzinin məlumatına görə, bu ilin əvvəlində iyulun 31-nədək Avropanın 8 ölkəsində qərbi Nil virusuna yoluxma hallarının 69-u qeydə alınıb, 8 ölümlə nəticələnib. Amerika Birləşmiş Ştatlarında ilin əvvəlindən avqust ayına qədər Amerika Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzləri tərəfindən 174 hadisə qeydə alınıb. Süni intellekt elə bir həddə gəlib çıxdı ki, artıq alimlərimiz süni intellektdən ibarət olacaq. Yəni, alim dedikdə ağlımıza süni intellektdən hazırlanmış, proqramlaşdırılmış robotlar gələcək. Yaponiyada yerləşən Sakanaal ilk dəfə olaraq elmi kəşflər üçün süni intellektlə işləyən alim sistemi hazırlayıb. İlk süni intellekt alimi Forrester Laboratories, Oxford Universiteti və digər müxtəlif universitetlərlə əməkdaşlığa hazırlanıb. Qeyd olunub ki, icad edilən süni intellekt elmi kəşflərdə və tədqiqatlarda istifadə ediləcək. Süni intellekt alimi sistemi mövcud tədqiqatları araşdıra, yeni tədqiqat ideyaları təqdim edə və tədqiqat üçün kod yaza bilər. Həmçinin sistem tədqiqatın nəticələrini ümumiləşdirə və əldə olunan nəticələri elmi məqalə kimi təqdim edə bilər. Sistem süni intellektin yaratdığı məqalələri insan kimi dəqiqliklə qiymətləndirə və alimlərin yaratdığı elmi ictimaiyyət mühitini təqlid edə bilər. Nəyə görə insanlar getdikcə yaşlanır və beyində zəifliklər əmələ gəlib? Alimlər bu sualın cavabını tapıb. Bu az deyilmiş kimi həm də qocalmağın qarşısını ala bilib. Yaşlı siçanlar onlara dəstək olub. Birlikdə baxaq.
Rochester Universiteti Tibb Mərkəzinin alimləri qocalmış siçanlarda mövcud dərmanlardan istifadə edərək beynin tullantılarının təmizlənməsi prosesini bərpa edə bilib. Elm adamları Alzheimer və Parkinson üçün potensial yeni müalicə üsulu təklif edib. Tədqiqatın rəhbəri Professor Douglas Kelly deyib ki, bu tədqiqat göstərir ki, servikal limfa damarlarının funksiyasını bərpa etməyin mümkün olduğunu göstərib. Tədqiqatın nəticəsi Nature Aging jurnalında dərc olunub. Ekranda gördüyünüz bu insanlar əslində doğma deyillər, qohum heç deyillər. Buna baxmayaraq, dəhşətli dərəcədə bir-birlərinə bənzəyirlər və Fransalı fotoqraf onların fotosesiyasını edib. 200-dən çox belə insan olanda isə alimlər düşünüb ki, necə edək ki, bunların necə bir-birlərinə oxşamaqlarını müəyyən eləyək. Nəticədə araşdırma aparılıb və onların analizləri götürülüb. Sonda isə məlum olub ki, bu insanlar bir-birinə tamamilə yad olsalar da, doğma DNK-lara sahibdirlər. Bu nə deməkdir? Elm bu suala cavab verə bilmir. İnsanlar klonlaşdırılırmı? Sualı da ortaya çıxıb. Ekranda gördüyünüz bu şəxsin sizcə neçə yaşı olar? 15-16, uzağı deyə bilərsiniz ki, 20. Amma bu şəxsin düz 35 yaşı var. Özünü necə belə gənc saxlayıb bilmək istəyirsinizsə, baxın. 35 yaşı olmasına baxmayaraq, 15 yaşında görünən Brandon Mailis gənc görünüşünün sirlərini açıqlayıb. Amerika Birləşmiş Ştatından olan Brandon adlı kişini ilk görən adam adətən onun yeni yetimi olduğunu düşünür. Qocalma əleyhinə etdiyi üsulları Brandon 13 yaşından başlayıb. 15 yaşında o, yaşıl çay və daha çox bitki əsaslı qidalar ilə bəzi pəhriz dəyişiklikləri etməyə başlayıb. 19 yaşında isə şəkər, taxıl və karbohidratlı qidaların qəbulunu dayandırıb. 13 yaşım olanda sağlam qidalanma ilə bağlı bütün məlumatları araşdırıb, qida rasionumda dəyişikliklər etdim və bədənimi gənc saxlanmağı bacardım. Çox idman etmirəm, çünki həddindən artıq məşq stresə və sürətli qocalmaya səbəb ola bilər, deyə Brandon bildirib. Brandon özünə vaxt ayırdığını, lakin həyat tərzini əbədi yaşamaq üçün deyil, sağlamlığının uzun müddət saxlamaq üçün dəyişdirdiyini də qeyd edib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən öyrənin sağlamolun.az saytında maraqlı səhiyyə xəbərləri oxuya bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.